Qərbin rəngli inqilablar ssenarisi bu dəfə Serbiyayə gəlib çıxıb. Serbiya da cəmi 1 həftə əvvəl keçirilən növbədən kənar parlament seçkilərində hakim Serb Tərəqqi Partiyası qalib gəlib. Serbiya prezidenti Aleksandr Vuçiçin sədri olduğu Serb Tərəqqi Partiyasının liderliyində qurulan koalisya səslərin təxminən 47%-ni toplayıb. Aleksandr Vuçiç Serbiya Dayanmamalı koalisiyası parlamentdəki 250 yerdən 129-cu tutacaq. Seçkilərdən dərhal sonra məğlub müxalifət etiraz aksiyalarına başlayıb və artıq bu aksiyalar kütləvi iqtisaclara çevrilib. İqtisacların gedişi ənənəvidir. Müxalifət blokunun tərəfdarları şəhər administrasiyasının binasının qapı pəncərəsini sındırıb, biniyə daş və piva qutuları atmağa başlayıb. Binanın müşahidə kameralarında məfh edilib. Göründüyü kimi müxalifət və onun Serbiya da hakimiyyət dəyişiliyinə nail ola bilməyən havaçıları zorakılığa əl atmğa başlayıblər. Bunun səbəbləri barədə bir qədər sonra. Hələlik Serbiya prezidenti Aleksandr Vuçiçin müsahibəsində səsləndirdiyi fikirlərə diqqət edək. Bir çoxları Belqradın anti-Rusiya sanksiyalarına qoşulmasında israr edərək Serbiyaya öz iradələrini yeritməyə çalışır, lakin Serbiya müstəqil siyasət yuritməyə davam edəcək. Göründüyü kimi məqsəd Serbiyanı müstəqil siyasət yuritməkdən usandırmaq, onun müqavimətini qırmaq, özünə tabe etdirməkdir. Serbiya prezidenti daha sonra deyir. Onlar Serbiyanı zəif görmək istəyirlər ki, əvvəllər olduğu kimi iplə idarə olunacaq oyuncaq kimi idarə etsinlər. Hökuməti və nazirləri seçəbilsinlər, hansı siyasətin həyata keçiriləcəyinə qərar versinlər, faksla və ya telefonla əmrlər versinlər ki, Rusiya qarşı sanksiyalar tətbiq edin. Amma biz öz siyasətimizi aparmaq istəyirik. Xatarladaq ki, Qərb həm də Serbiyanı Kosovanın müstəqilliyini tanımağa məcbur etmək istəyir. Bu ilin oktyabrında Fransa, Almaniya liderləri açıq şəkildə Belqradı Kosovonu tanımağa çağırmışdılar. Baş rol ifaçıları dəyişməyib. Dünyanın müxtəlif ölkələrində qeyri-sabitlik, zorakılıq, iqtisadi çətinliklərin səbəbçiləri dəyişmir. Bura Amerika Birləşmiş Ştatlarını, onun beynəlxalq inkişaf agentliyi USAID-ni də əlavə etmək olar. Məs onlar dünyanın bütün ölkələrini qərb in oyuncağına çevirməyə çalışırlar. Qərb in diktəsi ilə yaşamamaq istəyənləri gözləyən ağibət də eynidir. Kütləvi çıxaşlar, zoracılıqlar, güc yolu ilə hakimiyyət dəyişikliyi və özlərinə loyal hakimiyyətin qurulması. Konkret olaraq Serbiya da baş verənlərə qayıtsaq, cəmi 1 həftə əvvəl seçki yolu ilə hakimiyyətdə qalan siyasi qüvvənin devrilməsi cəhdləri dırnaqarası demokratiya çarçılarının ənənəvi cəza metodudur. Onların məqsədi qanuni hakimiyyəti zorla devirmək və hakimiyyətə indi əlində daş, taxta parçaları verdiklərini gətirməkdir. Postsovət məkanında bu ssenari ilə çoxdan tanışdılar. Ukrayna nümunəsini xatırlatmaq kifayətdir. Məskərbin göstərdiyi yol bu ölkəni məhvə sürüşdürür. Ukrayna boydu ölkənin şəhərləri xarabalığa çevrilir. Ölkə öz ərazilərini itirir. Amma fitnəçilər hələ də sakitləşmək bilmirlər. Biz Azərbaycanda da rəngli inqilablar ssenarisinin həyata keçirilməsi cəhdlərini görmüşük. Hakimiyyətlə xalqın vəhdəti bu cəhdləri uğursuzluğa düşür edib. Amma ölkəmizə qarşı təzyiqlər hələ də sönğmir. Bu gün də Azərbaycanı öz ərazilərini işğaldan azad etdiyinə, suverenliyinin tam bərpasına nail olduğuna görə Cəzalandırmaq niyyətində olan qüvvələr var.